Bir vaxtlar Qondarma Dağlıq Qarabağa müdafiə naziri olmuş Qondarma general Samvel Babayan Ermənistanın A1 Plus kanalına müsahibəsində Qarabağdakı məğlubiyyətə görə birbaşa Rusiyanı ittiham edib. Babayan Rusiyanı hələ Paşinyanın hakimiyyətə gəlişindən əvvəl sifariş edilmiş Tor Zenit raket komplekslərinin təchizatını qəsdən gecikdirməkdə günahlandırıb. Üstəlik bildirib ki, 44 günlük müharibənin şiddətli vaxtında Azərbaycan ordusunun Şuşaya doğru irəlilədiyi günlərdə Rusiya 102-ci bazanın arsenalından Ermənistan ordusuna Buk M1 Zenit raket kompleksləri verməyə hazır olduğunu bildirib, amma məlum olub ki, bu komplekslərin çoxu xarabdır. Hələ Nikol Paşinyandan əvvəl 200 milyon dollar kredit götürülmüşdü və Tor Zenit raket kompleksləri sifariş edilmişdi. Erməni mütəxəssisləri torları çarə kimi təqdim etmişdi və siyasi rəhbərlik razılaşmışdı. Bunların bir hissəsi əvvəlcədən ödənilmişdi. Müharibə başlayanda 6 tor kompleksi artıq Qarabağdaydı və daha 18-inin yaxud 24-ünün gətirilməsi gözlənilirdi. Lakin həmin 6 kompleksdən 4-ünün müharibənin ilk saatlarındaca Azərbaycanın pilotsuz aparatları məhv etdi, Samvel Babayan bildirib. Müharibə dövründə Qondarma Dağlıq Qarabağın Təhlükəsizlik Şurasının sədri olmuş və kapitulyasiyadan sonra istefa vermiş Babayan daha sonra deyib ki, Rusiya əvvəlcədən sifariş edilmiş Tor Zenit raket komplekslərinin qalanlarının çatdırılmasını qəsdən ləngidirdi. Kim Paşinyanı ittiham edirsə ki, niyə müharibəni dayandırmayıb, bilməlidir ki, müharibənin dayandırılması Paşinyandan asılı deyildi. Hesab edirəm ki, müttəfiq pulu əvvəlcədən ödənilmiş silahları vaxtında verməliydi. Amma bunu qəsdən eləmədi bizim uduzmağımız üçün. Ona görə də mən təklif edirəm ki, müttəfiqlə yol xəritəsi tərtib edilsin və bənd-bənd orada izah olunsun ki, onlardan hansı halda nə gözləməliyik və yenidən ürəyimizdən zərbəni nə vaxt alacağımızı bilməliyik deyə Samvel Babayan bildirib.